Buzovna'da Abşeron rayonu Buzovna kasabası Çiləgər'de gördüğünüz bu həyət evi satılır. Həyət evi 7 daş kürsülüdür. 1.5 sotun içerisinde inşa olunub. 3 otaqlıdır. Ve yeni təmirden çıxıb. Təmirden sonra burada yaşayış olmayıb. Evin start qiyməti 50 min manat nəzərdə tutulub. Real alıcıya indirim olunacaq. Sənədi isə bələdiyyə sənədidir. İndi isə buyurun keçək baxaq evin içərisinə. Tam yeni təmiri. Hər şey qaydasında. Sanitar qovşağı yeni, təptəzə. Və otaqlar. Otaqların pərdəsi də vurulub, lüstrlər asılıb, amma əşyalar hələ ki qoyulmayıb. İndi kim alarsa, kimə qismət olarsa, o özü əşyayla təmin eləyər. Burada belə bir iki dənə yatağı var. Buzovna və Mərdəkanda, Şağanda, Şüvalanda həyət evlərinin satışı üçün bizlə əlaqə saxlaya bilərsiniz. Burası mətbəx hissəsi, mətbəx mebeli vurulmayıb. Amma kombinin radiatorları qoyulub. Və kombi qoyulub. Otaqda kondisioner də görürsünüz. Soyutma sistemi və kombi radiatorları pərdənin arxasında. Ətraflı məlumat üçün aşağıdakı nömrələri yığa bilərsiniz.